Salam, hər vaxtınız xeyir. Bu günlərim sizə Xırdalanın tam mərkəzində belə bir iki otaqlı həyət evi çəkib göstərirəm. Evdə kirəkeş qalırdı. İndi sahibi tərəfindən boşaldılıb satılır. Ehtiyac gücündən satılır. Tam mərkəzdədir. Dayanacağa bir addımlıq yoldur. Bax gördüyünüz belə bir iki otaqlı evdir. Başda mətbəxdir, sağda iki dənə otaqdır. Solda iki dənə otaqdır, sağda isə sanitar qovşağı. Bu evimizin otaqlarından biridir. Baxın. Bu bir otağımızdır. Burada yerləşir ikinci otağımız. Burada yerləşir mətbəximiz. Mətbəx mebeli də evdə qalacaq. Burada da yerləşir sanitar qovşağımız. Aksesuarları hamısı qoyulub. Qiyməti 50 min manat, real alıcı ilə razılaşmaq olacaq. Telefon nömrəmiz 055 843 61 43. Qazdır, aspiratordur, molkasıdır, hamısı var idi. Sağ olun.